Polis əməkdaşları tərəfindən qapalı məkanlar və ictimai nəqliyyatda tibbi maskadan istifadə etməyən şəxslərə qarşı nəzarət profilaktik tədbirlər davam etdirilir. Növbəti belə tədbir bugün Sumqayıt Şəhər Polis İdarəsinin və Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən keçirilir. Tədbir zamanı ictimai nəqliyyatdan istifadə edən sərnişinlərlə izah edici söhbətlər aparılıb. Yol polisləri onları ictimai nəqliyyatda olan zaman tənəffüs yollarını qoruyan fərdi vasitələrdən, yəni maskalardan istifadə etməyin zərurliyi barədə məlumatlandırıblar. Profilaktik tədbir zamanı tibbi maskadan istifadə etməyən şəxslər avtobuslardan düşürülüb, onlar barəsində inzibati tənbih tədbirləri görülüb. Yoxlamalar nəticəsində taksilərdə şəffaf ara kəsmələr quraşdırmayan sürücülər, eləcə də avtomobilin ön oturacağında əyləşən və tibbi maskadan istifadə etməyən sərnişinlər barədə də qanun uyğun tədbir görülüb. Tədbir zamanı həmçinin Sumqayıt şəhərindən Bakıya xırda tutumlu mikroavtobuslar vasitəsilə sərnişin daşıma ilə məşğul olan sürücülərdə tibbi maskadan istifadə etmədikləri üçün saxlanılıblar. Araşdırma zamanı həmin sürücülərin ümumiyyətlə sərnişin daşımı üçün müvafiq sənədlərinin olmadığı müəyyən edilib. Bu sürücülər barəsində qanuni tədbir görülməsi üçün onların sənədləri Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin əməkdaşlarına təqdim edilib. Qeyd edim ki, ictimai nəqliyyatda tibbi maskadan istifadə qaydalarının yoxlanması zamanı sürücü tərəfimizə saxlanmışdır. Saxlanılan zaman sürücünün nəqliyyat vasitəsini idarə etməsi üçün bütün sənədlər qaydasında olsa da, lakin bizim tərəfimizdən araşdırılan zaman məlum oldu ki, ictimai nəqliyyat kimi sənişin daşıma fəaliyyətlə bağlı heç bir sənədi yoxdur. Yəni heç bir lisenziya almayıb, Dövlət Avtomobil Nəqliyyat Xidmətinin heç bir icazəsi yoxdur. Ona görə də tədbir görülməsi üçün tərəfimizdən sənədlər xidmətin əməkdaşına təqdim olunur. Tədbir zamanı Sumqayıt şəhərində qapalı məkanlar, iri ticarət mərkəzləri və digər ictimai yaşayış obyektlərində də sanitar karantin qaydalarına əməl olunmasına nəzarət polis əməkdaşları tərəfindən gücləndirilib. Aparılan yoxlamalar zamanı şəhər ərazisində yerləşən iri marketlərdən birində sanitar gigiyenik qaydalara əməl olunmadığı, yəni müştərilərin obyektdə daxil olan zaman onların hərarətinin ölçülmədiyi və əllərinin də dezinfeksiya olunmadığı aşkar edilib. Həmin obyekt barəsində polislər tərəfindən inzibati qaydada tədbir görülüb. Bizim işçilərimiz özləri düzgün maskadan istifadə eləmirlər. Bununla yanaşı içəriyə girdikdə heç bir yoxlanış, heç bir dezinfeksiya məhsullarını təklif olunmur. Nəyə görə? Qeyd edək ki, Sumqayıt şəhər ərazisində sanitar karantin qaydalarına əməl olunmasına nəzarətin təmin edilməsi məqsədilə profilaktik tədbirlər mütəmadi olaraq polis əməkdaşları tərəfindən həyata keçiriləcək.